Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Liviya parlamenti Abaşan, Böyük Britaniya, Fransa və İtaliyanı hədəf alaraq Qəzzada Həmasa qarşı vuruşan İsraili dəstəkləyən dövlətlərdən səfirlərini ölkədən çıxarmalarını tələb edir. Telegraf.com-a istinadən bildirir ki, parlament Qəzzaya hücum dayanmasa enerji təchizatını kəsməklə hədələyir. Siyonist varlığa İsrail cinayətlərində dəstək verən dövlətlərin səfirlərinin dərhal Liviya ərazisini tərk etmələrini tələb edirik. Düşmən siyonistlərin törətdiyi qırğınlar dayanmasa, Liviya hökumətindən onu dəstəkləyən dövlətlərə neft-qaz ixrazını dayandırmasını tələb edirik, parlamentin bəyanatında deyilir. Parlament ABŞ, Britaniya, Fransa və İtaliya hökumətlərini İsrailə dəstəklərinə görə sərt formada qınayıb. Bəyanatda bildirilir ki, bu xalqlar Qəzza zolağında törətdiyi cinayətlərdə İsraili dəstəkləyir.